Sedapaz oyun kanalı ekranlarından hamıya salamlar dostlar. Bu gündem sizlere bir de Point Blank'da P90'ı yoklayacağım. Chaos moduyla oyuna başlamışam dostlar ve P90 var elimde ki ilk vuruşu da elədilər sağ olsunlar. Oyunda demək olar ki P90 silahıyla heç oynamırdım. Burada bir qəribə bir atış mənzili və qəribə bir atış necədə tembri var bu P90 silahının. Görək əvvəlcə Chaos modunu yoxlamaq istədim. Chaos modunu bilirsiniz çox sevirəm. Bu arada adam görünməz idi yəni. Məndə bir şey yox idi. Yenidən bu dəfə yuxarıdan proba eləyəcəm. Görək yuxarıdan necə olacaq yoxlamamız. Aha. Aha, əladır. Yəni bu silahı sevdim millət. Xas modu üçün yarı-yarı özü 50 gülləsi var xüsusilə. Bura heç kim girməsin. Okey. Aha, bomba gəldi. Qəşəng. Rəqib bombası idi 100. Bir aşağı, ay da bombanı da ayrı atdım. Ay maşallah, əla. Alqavi, çardaydı bu. Beyzimizə girib, ona baxın. Okey, gəlirəm. Hələ ki qızışmamışam, bilməm. Hardan gəlir rəqiblərimiz daha çox. Ay da, bu kim vurdu məni kənardan? Bu vurdu. Yo, bunun əldə o A var. Bir dəyəm ora bomba yollayacağım. Görək nə olacaq. Aha, oradakini öldürdülər. Bomba onu da bura yollayaq. Sən də gəl. Sən də gəl. Aha, 3 nəfər millət. Arxamdan gəlməyin. Arxamdan gəlməyin. Əla. Oy. Ardıcıl qatil olduq. Bomba. Bu da getdi. Aha, bu da öldü millet. Ardıcıl qatil. Allah, gedirik və bıçaqlandıq. Oy da, xas modunda bıçaqlanmaq da oradan necə bir şeydi tərif edə bilmərəm. Bu arada 56 xaldan qabağa keçdik rəqiblərdən. Onlar bizdən daha qabaqdaydılar. Pritsel də yaxşıdır bu P90'ın. Bu arada P90'ı bütün oyun modlarında yoxlayacağım. Bütün oyun modları deyəndə TDM'də de yoxlayacağım. Bu arada bu solda dayanıb bir-bir bitirə oyuncularımızı. Bunu öldürüblər. Bu da getdi. İçeride bir nəfər var. Aha, iki nəfər millet. Oo, gəldi. Mini Uzi ilə gəldi arxadan. 17'də 66 və 59 oyunu biz udacağıq. Elə aylan kimdə oyun bitəcək dostlar. Növbəti oyunlarda görüşərik. Bu dəfə isə TDM modunda adi bir modda, kitabxanada oyuna başlamışıq. P90 var əlimizdə. P90 da bildiyiniz yəni kəllə silahıdır. Sadəcə mən bundan heç isə o qədər yaxşı kəllə ata bildiyimi deyə bilmərəm ki sən niyə gəldin? Sən dayanmışdın da öz beyzində də. Sən niyə bura gəlib çıxırsan? Sağdadılar. Sağdan görmədən ona kəllə ata biləcəyimi deyəcəydim ki başqası kəllə atdı ona. Amma yenə də kimsə olacaq məncə. Ooo, millət, P90 heç isə mənim üçün yaradılmıyıb. Amma yenə də şansımı yoxlayacağım. Hazır 0-0-2-dir. Bildiyiniz məndə ilk zərbələr, yəni ilk güllələr dəqiq olur. Ooo, millət. Ay da, ona bir dənə kəllə atsaydım, lap bomba olacaqdı. İlk kəlləmizi atdıq P90-dan. P90 dəqiq silahdı, amma bir neçə güllə atdıqdan sonra dəqiqləşir. Bir dənə baxın güllə atışına. Gördünüz, burada dayandı. Buradan sonra artıq qalmır. Amma bura gələn kimi yəni bizi vurmuş olurlar. Gərək vura-vura çıxasın qabalarını. O da ki, biraz mümkün məsələ deyil. Oy, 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 yox. Yox. Bir dənə içəri bomba yolladıq. Partda görək. Partlamalısınız. Ölmədilər. Hamısının başlığı çıxdı ya bildiyiniz. Oy. Nə olub dostum? Aşağıdan gələcək millət. Aşağıdakını bir dənə sürpriz eləyək. Oy! Yuxarıdan aşağı düşəndə öldüm. Okey, gedirəm bezlərinə. Yaxın məsafə oynamağa çalışacağım. Of, of, of. Yo, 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 məni yox, məni yox. Əla, öldürdük. Amma kəllə atmaq istəyirdim, alınmadı. Yuxarıda adam var. Arxamdan gəlməyin. Qəşəng. Oy, qarşıma çıxdı, qorxdum bildiyiniz. Ay da, niyə güllə atatı gəlirsən axı? Dostumu öldürdün də day. Zajat elə biz də sən vuraq da. 3-5. Qəşəng. İçəridədir. Kim vurdu? Ay da, tam başlanış almışdım, getdi.
Deməli, ortadan gedək. Hardan gedək? Ortadan. Okey. Yani ora bomba yollayaq. Gələcək bu dəqiqə. Kimsə çıxacaq. Yani ortadan yoxlayacağım. Oy. Kimsə vurub dağıtlar aşağıda. Qəşəng ay da. Başqası vurdu ya mən öldürdüyüm halda. Oy, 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 oy. Aşağıdan gedəcəyəm. Ay səni SC 2010 çox güclü silahdır yaxın məsafədə. Uranı çoxdur silahın, amma dəqiqliyi o qədər çox deyil, amma yenə də da, yəni P90-la 3 nəfər öldürmüş, amma hazırda təkcə. Baxın, mən bu silahla necə vururam? Oy, yox, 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 düş, düş, düş. Söh, millət alınmadı. Bombaya getdik, qəşəng. Mənə xaos modundan başqası yaramır, deyəsən. Prisel görməyəndə daha yaxşı vururam, nəinki prisel görəndə. Söh, bunu vurduq, qəşəng. Oy, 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 gəldi. Ay, da, bir dənə buna da kəllə vuramadım. Yaxın məsafədə düpbədüz gəlirdi üstümə. Qaç, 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 qaç. Qəşəng. Hello. Görmədiniz məni. İçəridən gələ bilərlər. Aha, bir də aşağıdaydı. Qapıya bir dənə də bunu atacağım. Yaxşı bir şeydir bu. Görmürlər məni buradan. İstədiyim kimi rahat hərəkət edirəm. Hətta arxalarına keçə də bilirəm. Haydi, başına vuracaqdım. Ucu öyrəşmişəm P90-a. Kəllə atıram. Of, AUG HIBAR. Bunker xəritəsində davam edir dostlar. Burada yaxın məsafə oynayacağımızda ancaq kəllə atma şanslarımız böyük olacaq. Ay da başımı tərpətmə də dostum. Başın əydi, qalxdı, neynədi. Burada bizdən heç kəs yoxdur. İndi girdim. Nə bilim, çatmadı mənə. Bombam yığışdırıb, bombam yığışdırmaqlar. Öl də dayıda. Başqası axır kəllə atdı ya, ölmür. Mən də girə-girə generalların içinə girmişəm, buna baxın. Hamısı general, mayor, nə bilim. Oy da, bu bir-birlərinə elə kəllə atdılar bu ancaq. Ay da, mən kəllə atacaqdım, az qalmışdı. Ucə tutuzduram, başqası öldürmüş olur. Əla. Tutun da biri tutsun da başdan nişan almışdım axı, gördünüz də özünüzdə. Aha, papaq çıxdı və o bizi vurdu. Papağı çıxartdıq. Hər dəfə də, yəni mənim bəxtimdən başdan vuracağım vaxt papaq çıxardıram da. Bildiyiniz, başıma da güclü bir şey giyinməmişəm açıqcası, yalandan onların üstünə atmayacağım şəhəri. Baxın, yenə çıxdı papağı. Baxın, yenə papağı çıxdı. Kimə vursam birinci papağını çıxardım. P90-ın uronu yoxdur, yəni ancaq papağı çıxarda bilir, maşallah. Yəni, əgər 2 dənə güllənin kəlləsindən vururum, ya da güllənin dəqiqə 30 vururum ki, kəllə vura bilim. Aha, qəşəng. Bu yaxın papağın çarptığımdır bu. İkinci nəfər. Aha. Aha, yenə papağını çarptıq, yenə başında papağı yoxdur. Səs gəldi çünki, dadam belədi nəsə. Papaq səs gəldi, amma bilmədim dəqiq. 3-7 gedirik, yenə də bu canavarların içində pis deyil mənə elə gəlir ki, P90 oynamayan birisi və P90-ı sevməyən birisinə görə pis deyil. Ancaq da kəllə vurmuşam P90-dan. Of, of, onlar tutuzdurar maşallah. Amma bizdə yox, bizdə elə şey olar, tutsun. Burada dostlar, xəstəliyim davam elədiyindən biraz yenə halsız kimiyəm, ona görə mənə yenə də üzr hesab edin. Növbəti günlərdə güc soplayıb tam qazda davam edəcəm videolara, tam necə deyilə, enerji ilə. Aha, gəlin. Of. Yandan vurdu, uçurtdular. Oy da, bu hamıya kəllə atı gedirə. Çıxartdım, çıxartdım, axırı vurdum. Çıxartdım, başındakı vurdum. Gəl görək, haradasan. Ay da. Çıxan kimi top başımdan. Çıxan kimi top başımdan. Şansı vermirlər et. Ay da, APC-di ya. APC-də ki, bildiyiniz... Sırf kəllə silahıdır, yəni başqa bir şey yoxdur bu silahda, sırf kəllə silahı. Amma vuracaqdım, o birilər gəlməsəydi müdaxilə olundu kənardan.
dəqiqə hard bıçağı nə ara çıxartdı, nə ara soxdu, mənə çatmadı bu. Uy da burada qətliyəm oldu ya bildiyiniz. Yenidən millət P90'ı olmayan gücünü göstərmək istəyərkən Xaos modunda tapdım özümü ki Xaos modunda daha yaxşıyam bu barədə. Ona görə Xaos modundan davam edəcəm yenə. Mən gəldiyimi görməyin. Qoşayın. Bizimki yaxşı gəldi ya. Vurdular. Ooo kəllə millət, kəllə. Normal modda vura bilməsəm də görsünüz prinsel olmadığı halda rəqibləri çox yaxşı vururam. Arxamdadır. Ayda, səsi gəldi sadəcə. Güllə səsi gəldi, yəni öz ayaq səsini eşitmədim. 2 minət xaos modunu dağıdıram. Bu dəfə dağıda bilməsəm demək günümdə deyiləm. Aha, bomba düşməlidir. Tutdu. Səs gəldi amma tutmadı. Deyəsən kimsə öldürdülər orada. Ya da mənə çatmadı. Orada da hələ də. Necə oldu ki bomba oranı tutmadı? Yaxşı. Sən buradasın, əminəm. Ooo, başla millət. İkinci baş. Arxandayım, arxandayım. Görmüyün, məni görmədin. Ortadan da gəlmə. Oy da, Groza var, gəlin də, amma... Niyə vurdum da yəni mən onu? Bilə dəymədi, çatmadı bana. 103-92 gedirik. Oyunu almışıq, amma mənim kill sayım çox azdır. Özü xaos modunda, xüsusilə. Görürsünüz ki, pritsesiz daha yaxşıyam bu silahla. Qəşəng, arxamdan gəlmə. İçəri bir dənə bomba yollayaq. Ayda, sağdan gəldi. Oydu, hamımızı vura-vura getdi, sağdan gəldi. Mayor 2001. 5 dəqiqə qaldı, 50-dir shot. Onu vurduq. Aha, onu da vurdular. Bir dənə ortaya yollayaq. İçəri gir, səni vursunlar. Biz arxamdan gəlirik. Oy, qaç, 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 qaç. Ayda, çöndü ki çöndü ya, tam sabit deyə bilmədim silahımı. Okey, bir dənə hara yollayaq, bir dənə bura yollayaq. Mən də sağdan özüm davam eləyəcəm. Nəyə donma girdi, başa düşmədim. Sağdan həmişə bir nəfər gəlməlidir. Özü rəqiblər hardadırlar, mənə çatmır. Hamısı eyni yerdən gedir, neyinlər? Bağ görünməz, bağ görünməz, görünməz. Gördünüz, yəni çıxmadan öldürdü. Lagdan idi, nəydən idi? Lagla hərəkətləyir deyəsən oyuncu. Başlanğıcdır. Daha çox kill alacağım bu dəfə. Bu əl... Ay! Görmədi. Seytak var əlində, onsa bambulu seytak niyə götürür? Bilmirəm və... Kimsə gələcək. Oy, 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 oy. Mən yoxam. Sö, 3 nəfər dediyim kimi. Qətliyəm bilirəm. Bir nəfər də vursam. Mən görməmişsiniz. Çıx görək. Arzul qatil və başqası vurdu. Dedim də 4 nəfəri alacam yəni. Rahatlığını hissəmişdim ki, bu dəfə qətliyəm eləyəcəm. Çünki başlanğıcımda artıq bilirəm nə edəcəyimi. Həmin strategiya ilə getmək istəyirəm, amma aşağıda ümid edirəm heç kəs olmaz. Çünki aşağıda kimsə olanda problem olur, başlanğıc eləyə bilmirəm. Ya da ki, görünməz olaraq gəlirlər qabağıma. Onu da heç eləyəmirəm. Ay, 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 soldan vurdu, hardan vurdu. Aha, sağdan gəlir bir nəfər. Əlində qızıl nə silah var. Qəşəyin bıçaqlasaydım gərək, arxasına düşmüşdüm onsa. Deməli, burada... Qəşəng, arxamda kimsə varmı? Oy, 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 görünməz idi. Uy da bizimki toplu qətliyəm ilədi, özə bomba ilə toplu qətliyəm. İki nəfər qaldı, iki nəfər də alıb oyunu bitiririk. P90 silahını sevdim mi? O qədər sevdiyim deyəmərəm hər zamanki kimi. Aha, bizim dostumuz da P90'la oyunu bitirdi bu arada. Ümid edirəm, videonu bəyənərsiniz. Bəyənərsinizsə videonu bəyənməyi və aşağıda şərh bölmə şərhlərinizi yazmağı unutmayın dostlar. Sağ olun, salamat qalın, oyunsuz qalmayın.